9 və 10 iyun tarixlərində 9 siflər üçün keçəcək buraxış imtahanına buraxış vərəqəsinin çap edilməsini göstərəcəm. Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsində daxil olaraq aşağı hissədə 9 illik üzrə buraxış imtahanı vərəqəsi hissəsində daxil oluruq. Və burada birinci hissəyə daxil olaraq şagirdlər üçün giriş hissədən şagirdin soyad adı və atasının adını qeyd edirik. Şagirdin iş nömrəsini öyrənmək üçün isə buradan yazısına daxil oluruq və burada şagirdin vəsiqəsinin nömrəsi və fin kodunu daxil edirik. Yeni nəsil vəsiqələrdə fin kod və parol burada fin kod və vəsiqə nömrəsi qeyd olmuşdur. Köhnə vəsiqələrdə isə seri nömrəsi yuxarıda və fin kod aşağı hissədə son 8 rəqəmdən 7-sini götürürük, axırıncını yazmırıq və həmin məlumatları uyğun xanalara daxil edirik. Və məlumatları daxil etdikdən sonra cari ilin məzunları isə cari ildə, yəni 9-cu sinifdə oxuyan şagirdlər üçün tədris ili 2020-2021 yazılır və daxil düyməsini sıxaraq 3 nömrəsini öyrənə bilərik. Və abituriyentin 3 nömrəsi, gördüyünüz kimi 3 nömrəsi burada qeyd olunur və biz həmin 3 nömrəsini kopyalayırıq və eyni zamanda şagird orta məktəbdəki qiymətlərini də buradan öyrənə bilər və biz geriyə düyməsini sıxaraq 3 nömrəsini qeyd edirik və buraxış vərəqəsinin çap et düyməsini sıxırıq və indirmə düyməsini sıxaraq abituriyentin hansı məktəb imtahan verəcəyini öyrənə bilərik və bəli, şagirdin imtahan verəcəyi tədris müəssisəsi mərtəbəsi, zalı, sırası və yeri qeyd olunmuşdur və imtahana gəlmə vaxtı və həmçinin iş nömrəsi qeyd olunmuşdur. Və abituriyentlər buraxış vərəqəsi ilə bərabər sağlam haqqında bəyannaməni çap edirlər. Bu vərəqlər ayrı-ayrı səhifələrdə çap olunmalıdır. Buraxış vərəqəsi abituriyentin özündə qalır, lakin bəyannamə isə imtahan nəzarətçisinə təhvil verilir və şagird imtahan günü bəyannaməni imzalayır və tarixi qeyd edərək imtahana öz vəsiqəsi ilə bərabər iştirak edə bilər.